Ucar rayonunun mərkəzləşdirilmiş kitabxana sisteminin yuxarı çeyni 40 saylı filial kitabanasının müdiri Əliyeva İlhamə. Mən bu gün sizlərə Azərbaycan Respublikasının xalq artisti, müğənnisi, muğam ustası Səknə İsmaylovanın doğum günü haqqında qısa məlumat vermək istəyirəm. Səknə Quluqzadə İsmaylova 24 fevral 1956-cı ildə anadan olmuşdur. O 1974-cü il Asif Zeynalov adına Musiqi Məktəbinin muğam sinifini, 1990-cı il Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirib. Əməkdar artist, xalq artisti Səknə İsmaylova muğamı qəval ilə ifa edən ilk qadın xanəndədir. Opera və balet teatrının səhnəsində əksər muğam operalarında aparıcı partiyaları Leyli və Məcnun, Əsli və Kəram Gülbahar, Gəlin qayası, Şahzənəm, Aşıq qərib və s. rə ifa etmiş və ifa etməkdədir. Xalq mahnıları və muğamlarının əvəz edilməz ifaçısı olan Səknə İsmayılova Azərbaycan muğam sənətini dünyanın bir çox ölkələrində tanıtmışdır. Bu ölkələrdən İran, Türkiyə, İraq, Səudiyyə Ərəbistanı, Vyetnam, Yaponiya, Hindistan, Avstriya, Almaniya Hollandiya, İsviçrə, Fransa, Norveç, Danmarka, Macaristan, Lübsemburg və AB ştatıdır. Dəfələrlə yüksək səviyyədə bu ə, ölkələrdə təmsil etmişdir. Səkinə İsmaylova ilk dəfə olaraq qadınlardan ibarət muğam üslubunu yaradaraq bu kiçik kollektivlə son illərdə bir sıra xarici ölkələrdə çıxış etmişdir. Təcrübəli muğam ustası, rəsmi dövlət və Yubiley tədbirlərinin fəal iştirakçısı olmaqla bərabər son illərdə Heydər Əliyev adına Sarayda və Azərbaycan Dövlət Filarmoniyasında keçirdiyi solo konsertlə də tamaşaçıların rəğbətini qazanmışdır. Səkinə İsmayılova Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin və Azərbaycan Milli Konservatoriyasının müəllimidir. Onun yetirmələri bu gün müxtəlif musiqi kollektivlərində uğurla çıxış edir və tapırlardılar. Prezident mükafatçısıdır. 24 fevral 2016-cı ildə Azərbaycan muğam sənətinin inkişafında və təbliğində xidmətlərinə görə şöhrət ordeni ilə təltif edilmiş